Qalxana bənzər vəzdə əməliyyatların təhlükəsiz aparılmasına kömək edəcək yeni cihaz hazırlanıb. Bu unikal cihaz Rusiya Səhiyyə Nazirliyinin Endokrinologiya üzrə Milli Tibbi Tədqiqat Mərkəzinin endokrin mütəxəssisləri tərəfindən hazırlanıb. Tədqiqat rəhbərinin sözlərinə görə cihaz iki əsas funksiyadan ibarətdir. Paratiroid bezlərinin dəqiq müəyyən edilməsi və onların funksional vəziyyətinin qiymətləndirilməsi. Qalxana bənzər vəzinin yanında yerləşən paratiroid bezlərinin ölçüsü cəmi bir neçə millimetrdir və cərrahlara əməliyyat zamanı onun yerini tapmaq çox vaxt çətin olur. Eyni zamanda bu vəzilər sağlamlığınız üçün çox vacibdir. Onlar orqanizmdə normal kalsium səviyyəsini saxlamaq üçün lazım olan paratiroid hormonunu istehsal eləyir və orqanların normal fəaliyyətini təmin eləyir. Məhz buna görə Milli Tibbi Tədqiqat Endokrinologiya Mərkəzinin mütəxəssisləri üçün əməliyyat zamanı paratiroid vəzlərinin indifikasiyası üçün effektiv metod hazırlanıb. Tibbi cihazın klinik sınaqları yaxın gələcəkdə könüllü xəstələrin iştirakı ilə həyata keçiriləcək deyə mütəxəssislər qeyd edib.